Bizdiki axirat ishonchisi. Abdori Muhammad Yusup. Dunyoda har kim o'ziga foydali ish qiziqadi. O'ziga ziyon bo'lgan ishdan qochadi. Masalan, biror tijoratga otlangan odam oldi bilan uningdan chiqadigan foydani ko'z oldiga keltirdi va uni mo'ljallab ko'rdi. Andin uningga kirishdi. Shu foydani qo'lga keltirish yo'lida jafoga, qiyinchilikka sabr qiladi, chidaydi. Shuni bu ishni voyiga yetkazib qiladi. Çünki şundaq tirişmisa, közlengen paydadın məhrum qalqalıqın bilidir. Şunundak, igiz bir caydın səkirməkçi bolğan adam mı, səkirgenliyin kiyin bolduğan işlani köz aldığı kəldirdi. Putqulu sunduğalıqını, ya ki öldüğalıqını köz aldığı kəldirdi də səkirəşdən vazgecidi. Musulman adam əlbəttə əqillik buludu. Çünki o Rəbbini tunuğan və özünün dünya və ahirətlik paydı zinni bilgən adamdır. Musulman qəmmətlik adamdır. Şun o, dini məcburiyyətlən ada qılış, yer yüzün güzəlləndiriş, insaniyyətkə ədli adalətdə, güzəl əxlaqda yaxşı işlanı qılışda ölgü buluş salayətdəgə nail bulğan. Kapırlar bu salayətdəgə nail bulalmıqan. Müslüman Adəm Allah Taalanın nəzirdimi uluqdur. Bu orunda Peyğəmbər Ələyislamının Kəbəyə qarab durub. İh Kəbə! Sən nimi degen uluq, cinim ilkidi bolğan Allahnın nam bilən qasem qılıp eytimən ki, mümin adamnın cini əlbəttə səndin uluqdur, degen. Əmdi əni şundaq əqillik və uluq bolğan musulmanın qıldığan işləri əlbəttə başqaladın pərəxliq buluşu təqaza qılındı. Şuna Allah Taala biz musulmanların hər bir işini qılışda onu doğru niyyətlən qılışımızni, savablıq iş qılmaqçı bulğanda onun savabını, günah kirib qalğıl qopqanda onun cəzasını köz aldığımızı kəltirişimizi xalaydı. Çünki qılmaqçı bulğan yaxşı işinin savabını və sadir qılmaqçı bulğan adam bu işini qətir qınıb mükəmməl qılışqı tərişidu. Şunundak, günahının cəzasını köz aldığı kəltirgən adam günahdın yanıdı. Çünki ahirət üçün yaxşı iş qılğan mümin adam bu işini özünün ahirətdə çoxum savab erişdiqalığa, çin qalbinin işəngəllikdən, xuddi şu savabının nəticəsi bolğan cənnətini köz bilən körüb duruyotqandak, his duyğu bilən qılıdı. Peyğəmbər ələyislam bir sahabidin, bugün qanda qopdun, dəb soruqanda sahabə, həqiqi müminlik altımda qopdun, digən. Andın Peyğəmbər ələyislam yenə, onundun. Hər qandaq bir nərsinin həqiqti bar. Sənin imanının həqiqti nimə? Dəb sorğanda sahabə. Dünyalıqdın yüz ördüm. Onun altını bilən toprağı minin nəzirimdə oxşaş bulub qaldı. Mən cənnət əhlinin cənnətdə nimətini vatqalıqını, dozaq əhlinin dozaqda azab çəki vatqalıqını öz közümdən körgəndək hal etdi mən, digən. Şunun bilən Peyğəmbər ələyislam onunqa. Ondaqda bu haltını dağılmaşdırğın, digən. Əli ibni Əbu Talib rəziyallahu anhu, mən cənnət bilən dozaqını öz közüm bilən körsəm mü, hazırqı imanımğa heç nərs qoşulmaydı, digən. Çünki o iman dərəcəsdə şundaq kamalət getgən ki, biliş və işiniş noxtısını etqanda, onun nəzərdə axirət bilən bu dünyanın heç bir pərqi qalmıqan. Günah qılğan adam günahını pəqət qəplətdə qalqallıqdırla qılıdı. Əgər o adam şu günahını qıldığan vaxtıda, onun ahirətdiki cəzasıqa, xuddu bu dünyada cinayət sadır qılığan adam qanun boyca cəzalını qalığa işəngəndək, işənsi idi, bu günahdın əlbəttə vazgeçətdi. Tağdın səkirməkçi bolğan adam putqulu sunduqalıqını ya ki öldüqalıqını köz aldığı kəldirgəndək, ahirətini köz aldığı kəldirgən adam günah qılmaydı. Peyğəmbər ələyislam, zinah qılğıcı möminlik halda da zinah qılmaydı. Haraq keş, möminlik haldıda haraq içməkdü, digən. Bu hədistin şundaq məna çıxıdı ki, insan bu günahlarını pəqət imansız haldılı qılıdı. Bu yardaki imansızlıq Allah Taalağa, ya ki Peyğəmbər ələyislamı işəməyəlikdən kilib çıxıdığan imansızlıq əməz. Bəlki, ahirət hayatını köz aldığı kəldirişdən, qəblət qalqallıqdən kilib çıxan imansızlıqdır. Qoya o, ahirətini xiyalığı kəldirib mü qoymuğan? Şunu o, ahirət işəməydi Allahının qılıqını qılğan. Mən oylaymən ki, başqılağı zulüm qılışdın, olanın haqqını iştin qorxmaydıqan adam mı? İmansız adamdır.
Çünki gərcə o Allah Taala'ğa iman etib, şahadat kəlimisini etqan, barcha ibadətlərini ada qılıbatqan, təqva sifətlik bir bolsunmu, o axirətdə hesab berişdən qorxmasdan başqalarğa zulm qılğan, onun haqqını yegan ikən, onun da axirətə qarta çin iman yox. Əgər o axirət üçün işənsə, mal dünya ilib parğılı bulmaydıqan, pəqatlı quruq qıl bardıqan şu axirətdə qanda qılar mən, dəb oylamamdı. Toğra, Allah Taala təvbi qılğan bəndisinin cimi günahlarını məqbərət qıldı. Bu həqdə Allah Taala mündaq deydi. Ey Peyğəmbər, özüge uvalqıqan bəndilərimgə etqin ki, sizlər Allahın rəhmətidin ümitsizlənmənglər. Çünki Allah təvbi qılğan kişi üçün cimi günahlarını məqbərət qıldı. Şübhəsiz ki, Allah nəhayəti məqbərət qılğıcıdır, nəhayəti mihribandır. Yenə yaxşı əməllərini qılış arqılıq günah məisətlərinin günahlarını yüvətkili buludu. Allah Taala yenə, şəksiz ki, yaxşı işlər arqılıq yaman işlər yüyüldü, deydi. Allah Taala Braunun haqqıdın ütüb bərməydi. Allah Taala təvbi qılsa, cimi günahlarını məqbirət qılışqa vədə qılğan bolsunmu, başqılarının haqqıdın ütüb berişini vədə qılmıqan. Peyğəmbər ələyislamı mundaq demigən. Hər qandaq bir həqdin həq igisi ötmügücə Allah Taala ötməydi. Çünki günah məisətlər və cinayətlər Allahın haqqıqə qarşı işləngən günah məisətlər və məxluqatqı qarşı işləngən qılmışlar dəb işgəyi bölündü. Allahın haqqıqə qarşı işləngən günah məisətlər Allahın Quran Kərim yəki Muhammed Əleyhisselamın tila arqılıq insanlarqa bildirgən qıl və qılma digən əmir pərmələri xilab gildiğən hər qandıq günah məisətlərini köstüdü. Allah insanını şünçü güzəl şəkildi yaratıb, onunğa yeryüzünün xocaylıqını bərgəndən sırdı da, onu hürmətləb, məxluqatının ən hürmətliki qıldı. Onu türlük isil nimətləblən rızıqlandırdı. Bu səbəbdən mu, Allahın insanlar üstüdəki haqqı əlbəttə çoğundur. Allahın insanlar üstüdəki haqqı insanların Allahın əmir pərmanlarını orundab çəkilgənlərini tərk edib Allah istəyən rəvişdə hayat keçirişdən ibarətdir. Allahın əmir pərmanlara qarşı hər qandaq bir ihtiyatsızlık onun haqqıqə qarşı günah məyisə sadır qılğanlıqdır. Məxluqatqı qarşı işləngən qılmışlar deyinimiz, insanlarını ziyan zəhmət küçürtiş, zulüm qılış, həqlərini yəviliş, hüquqlarını dəbsəndi qılış, abroylarını tüküş, hayvanların azablaş, qiynaş, qatarlıq yamanlıqlarını və cinayətlərini köstüdü. Çünki mundaq qılış, insanların başqalar tərbidin ziyan zəhmət küçürtülməsdən, huzur içi yaşaşdın ibarət təbii həqiqə təcavüz qılğanlıq buldu. Şundaqla hayvanların azablaş, qiynaş və onlara qarşı işlənən qandaqlı bir yolsuzluq, onlara zulüm qılğanlıq və hayvanların yolluq paydalanış, onlara şəfqətli muamil qilish ibarət İslam prinsipiga xilaflıq qılğanlıq buludu. Allah Taalanın haqqıqa qarşı sadır qılınğan günah məisətlərinin təbisi tövəndiki 3 şərt bilan qəbul qılındı. Onlar: 1-ci. Burun qılğan günah yaman işlərə peşeyman qılış. 2-ci. Günah yaman işlərdən qətti qol üzüş. 3-cü. Burun qılğan günah yaman işlərini qayt qılmaslıqqa çin iradə bağlaş. İnsanların haqqıqa qarşı işlənən qılmışlar və yamanlıqların təbisinin qəbul buluş üçün yuxarıqı 3 şərt bilan birgə haqq egisini razı qılış şərt qılındı. Çünki bu xildiki haqq Allah Taalanın haqqı bolmasdan insanların öz haqqları bolğanlıq üçün Allah qılmışlarını özləri keçirməyincə Allah Taala keçirməydi və təvbələrini qəbul qılmaydı. Mana bu Allah Taalanın adaltıdır. Peyğəmbər Əleyhissəlam bir günü sahabələrdən: "Kimin quruq qol qalğıcı gəlgini biləmisizlər?" deyə sorğanda sahabələr: "Heç qandaq mal-mülkü bolmağan kişini quruq qol qalğıcı kişi deyimiz" deydi. Bu vaqtda Peyğəmbər Əleyhissəlam: "Qiyamət günü bir av namaz, zakat və roz bilən kilidu. Amma o birini tılığan, birini töhmət çaplığan, birinin melin yavalğan, birinin qınını dökkən, birini urğan bulub, bu səbəbdən onun yaxşılıqları şularğa ilib berildi. Onun savablıq əməlləri tügisə, ulanın günahları onun artıldı. Andın o dozaqı taşlandı. Manı bu, qiyamət günüdə minin ümitimnin quruq qol qalğıcısıdır" digən. Biz həmimiz axirət kişinmiz.
Amma köpincimiz ahiret işenmeydiğallarının işini ya ki ahiret işenmeydiğandek iş kılımız. Ahiret itikadımız da var. Amma ameliyatımız yok. Bizde kabahtı nim bolsa teşiği şu tepidu deydiğen maqal var. Şuna deyimiz ki, əməl ibadetlerini əl qatar qıp qoyduğan, günah qilishdən qorxmaydığan, kişinin haqqıdan qorxmaydığan, birovğa haqsızlık qilishinin cəzasından qorxmaydığan insanlar axirətki şək qıldığan ya ki işenmeydiğan kişilərdir. Axirətki işenmeyen ya ki axirətki cəzadan qorxmaydığan adamdan barcha yamanlıqlarını kütkülü buludur.